Salam əziz marifçilər, xoş gördük hamınızı. Bugün biraz fərqli video çəkəcəm. Artıq 3 ilə yaxındır YouTube-dayıq və sizin mənim üçün yığılan çoxlu suallarınız var. Əyləncəli, maraqlı, bilgi dolu, həm də faydalı bir video olacağına inanıram. Hazırsınızsa videomuz başlasın. Ən çox verilən suallar şəxsi suallardır, ona görə də qısa olaraq özüm haqqında danışım. Özüm 4 iyun 1992-ci ildə Yardımlı rayonu Mamulğan kəndindən doğulmuşam. Gerçi orada yaşamamışıq, mən 6 aylıq olanda Qaradağ rayonuna köçmüşük və artıq 32 yaşım var, 32 ildir də burada yaşayırıq. Lökbatan, Ələt, hal-hazırda da Qızıllaş qəsəbəsində yaşayıram. 2009-cu ildə orta məktəbi bitirib, həmin ildə İqtisad Universitetinin, hal-hazırda UNEK-in Beynəlxalq İqtisadi Münasibətlər Fakültəsinə qəbul oldum. 2013-cü ildə heç bir kəsr olmadan universitetə bitirdim və əskərliyə yola düşdüm. Sərhəd qoşunlarına xidmət etdim, Şəmkir sərhəd dəstəsində zastav əskər olmuşam. Hal-hazırda ailəliyəm, 2 övladım var, videolarımdan yəqin ki görmüsünüz, bir oğlan, bir qız. Oğlumun 5, qızımın 9 yaş var. İkinci ən çox verilən sual dini inancımla bağlıdır. Əziz maarifçilər, siz bilirsiniz ki, videolarımın heç birində nə heç kimin dini inancına, nə şəxsiyyətinə, nə irqinə saçacaq sözlərdən istifadə etməmişəm və həmişə də buna qarşı olmuşam. Məsələn, bir insan müsəlmandırsa, bu onun öz dini inancıdır. Biri buddist ola bilər, biri ateist ola bilər. Yəni buna görə kimisə qınamaq düzgün deyil. Bəziləri hətta təhqir edirlər. Yəni bilin ki, bir deist, bir ateist olsun, bir yahudini olsun, İslam dininə dəvət etmək istəyirsinizsə, edə biləcəyiniz ən sonuncu şey həmin adamı təhqir etməkdir. Mənim öz şəxsi inancıma gəldikdə isə İslam dinindəyəm. Növbəti sualımız, salam, YouTube'dan başqa nə işlə məşğul olursunuz? Arif Qərib kanalından əvvəl kanalınız olubmu? Əskərlikdən gəldikdən sonra bankda, sığortada, game sektorunda, elektronikada işləmişəm. Amma hal-hazırda artıq 6-7 aydır ki, freelancer fəaliyyət göstərirəm, yəni reklamla məşğulam. Arif Qərib kanalından başqa da AG Techno kanalımız var, yəqin ki bilirsiniz, texnoloji kanalımızdır. Orada da 6-7 minə yaxın takipçimiz var. Texnoloji xəbərlər, qutu açılımları və s. tipli videolar çəkirik. Arif Qərib kanalı mənim yəni ilk təcrübəm deyil. Bundan əvvəl ən birinci başladığım Play with Shadow var idi, oyun kanalı. Orada 1600-1700 abunə yığdıq, lakin kanalın monetarizasiyasını təsdiq edə bilmədik. Yəni orada telif haqqı və s. və ilaxır məsələlər var idi. Yəni ilk təcrübəm idi deyə orada çox səhvlər buraxmışdım. 2018-2017, yəni bu illərdən danışıram. Ona paralel NM Art kanalım da var idi. Həm də özüm qeyri-peşəkar rəssamlıqla məşğul olduğum üçün həmin kanalda rəsimlərlə bağlı videolar çəkirdim. Orada da 500-600 takipçim var idi. Azərbaycanda həmin kontent təbii olaraq çox güclü işləmədiyi üçün orada da fəaliyyətim yarımçıq qaldı. Yarımçıq qalmasına digər səbəb də elmi maarifləndirici videolar çəkməyə başlamam oldu. İlk öncə TikTokda başladım, artıq 3 ya 4 aya 40 mindən çox takipçi yığılmışdı. İzləyicilərin böyük istəyi üzərinə mənə də yoldan çıxartdılar, YouTube-a keçməyə məcbur qaldım. Doğrusunu desəm, YouTube-da videolar çəkmək istəmirdim. Çünki shorts video çəkmək daha rahat, yəni 1 dəqiqəlik, dəqiqə yarımlıq videonu çəkmək çox rahatdır. Amma uzun videolar çəkmək, onun montajı və s. və ilaxır həqiqətən adamı çox dəhşət yorur. İzlənməsi də aşağı olanda nə hiss etdiyimi siz düşünün də. Ən çox verilən suallardan biri də YouTube-da nə qədər qazanırsan? Az öncə 6-7 ay əvvəl işdən çıxdığımı və freelancer, yəni öz fəaliyyətlə məşğul olduğumu demişdim. Bəziləri düşünür ki, bu YouTube-da nə qədər qazanır ki, 1000-1500 manatlıq işindən çıxdı. Amma əslində olan YouTube-dan qazancım aylıq heç 30 dolları keçmir. Burada aşağı statistikanı yerləşdirirəm, baxarsınız. YouTube ümumiyyətlə Azərbaycanda demək olar ki, videolar üçün pul vermir. Yəni çox cüzi məbləğlərdir. Gərək hər videonuz milyondan yuxarı izlənək ki, shorts video yox, uzun videolarınız, 10 dəqiqəli videolarınız milyondan çox izlənər ki, siz normal 800-900 dollar pul ala biləsiniz. Bu isə təbii olaraq absurd rəqəmlərdir. Hələ ki, mənim kimi elmi maarifləndirici videolar çəkən üçün hər videonun milyon izlənməsi və Azərbaycanda, yəni bu çox fantastik rəqəmlərdir. Çin nə vaxtsa da olacağına inanıram inşallah. Ölkəmizdə YouTuber'ın qazancı isə reklamlardan olur, yəni sponsorlardan, başqa heç nə. Yəni həvəsinizi qırmaq kimi çıxmasın ki, gələcəm ay YouTube-da videolar çəkəcəm, normal pul qazanacağam YouTube-dan, biraz çətin məsələdir. Biraz yox, xeyli çətin məsələdir. Amma 2-3 dənə sponsorunuz olsa, təbii olaraq normal pullar var. Maraqlı bir sual daha, gələcəkdə xaricə getsəz, əgər orada maraqlı vloqlar çəkəcəksiniz, inşallah belə bir planım var. Ruhi sənət tipli sənədli filmlər hazırlamaq istəyirəm Allahın izni ilə. Sadəcə dediyim kimi, ortada bir problem, o da maddiyyatdır. Allahın izni ilə normal bir sponsor olandan sonra təbii olaraq Misir piramidalarını da gedib yerində çəkərəm, Bermuda üçbucağını gedib yerində analiz edərək və s. və ilaxır. Amma inşallah bu ildən ölkə daxilində havalar indi düzəlsin, rayonlar bilirsinizdə vəziyyət qar qırğın. Apreldən başlayaraq inşallah ölkəmizin müxtəlif yerlərindən fərqli videolar çəkəcəyik. Kamal bəydən maraqlı bir sual gəlir, sizcə LinkedIn ilə bağlı YouTube-da kontent yerləşdirməyə dəyərmi? Deyərdim ki, LinkedIn-də YouTube kimi biraz sambal
ağıllı platformada, hətta insanların əksəriyyəti orada real həyatda olmadıqlar kimi. Yəni LinkedIn-də hamı bir üst leveldə. Kontenti sırf LinkedIn üzərinə aparmaq düşünmürəm nə qədərsə maraqlı olar insanlara. Düzdür, mövzu özü çox yaxşıdır. Əslində çox da izlənə bilər. Lakin Azərbaycanda düşünmürəm ki, elə də böyük bir effekt verə bilər. Maraqlı bir sual daha, necə edək ki, izləyicimiz artsın? TikTok, Instagram və YouTube üzərindən bunu sizə izah edəcəm. Birinci TikTok haqqında deyim, abunə sayınızın heç bir əhəmiyyəti yoxdur. Sadəcə videonuz çox maraqlı olmalıdır ki, izlənsin. Instagram və YouTube-da isə gərək bütün ömrünü ona həsr edəsən. Hər gün aktiv olmalısan, maksimum dərəcədə çox video paylaşmalısan. Instagramda demək olar ki, hər gün 4-5 tane story atmalısan. YouTube-dakı həftəyə ən azı 3-4 video mütləq şəkildə olmalıdır. Və təbii olaraq seçdiyiniz kontent çox önəmlidir. Kanalla bağlı planlarınız nədir? Planlar həddən artıq çoxdur. Az öncə də dediyim kimi, ən birinci planlarımdan biri xaricə səyahət edib oradan videolar hazırlamaqdır. Ki, bunun maliyyəsini də həll etsəm, günü sabahdan inşallah ki, videolar çəkməyə başlaya bilərəm. Heç olmasa ayda bir dəfə podcast çəkmək istəyirəm. Müxtəlif mövzularda işin professionalları ilə, ixtisaslaşmış şəxslərlə videolar hazırlayacağım inşallah. Çəkdiyim videoların ingilis, rus, türk dilinə tərcümələrini inşallah elətdirib müxtəlif kanallar açmaq istəyirəm. Və Arif Qərib English kanalı inşallah ki, gələn aydan fəaliyyətə başlayacaq. Əsas məqsədimiz də Azərbaycanda elmin, maariflənmənin inkişaf etməsidir. İnşallah ki, ölkənin elm maarifləndirici mövzuda yox, ümumiyyətlə ən böyük kanalı olarıq. Hamısı sizin istəyiniz və dəstəyinizdən asılıdır. İstifadə etdiyiniz cihazların adını deyərdi zəhmət olmasa. Cihazlar haqqında yuxarı bir i işarəsinə video yerləşdirəcəm. Oradan ətraflı baxa bilərsiniz, amma qısa olaraq deyim. Hal-hazırda məni çəkən kamera Canon 70D-dir. Üzərində 135 mm lens var və bir də əksər videolarımı çəkdiyim 50 mm-lik obyektiv. Mikrofonum artıq 2 ilə yaxındır istifadə etdiyim HyperX Quadcast modeldir. Notebook olaraq ən birinci başladığım Acer idi, indi hələ də Acer-lə davam edirəm və bir də daha güclüsü Lenovo Legion işlədirəm. İşığa gəldikdə isə miniatür işıqlardan istifadə edirəm. Biri xırda burada, arxa və aşağı tərəfdə də bu göy işıq görürsünüz. Onu istifadə edirəm. Böyük işığımız isə Godox SL60-dır. O vaxtı artıca bir 2 il əvvəl almışam bunu. 500-600 manata başa gəlib. Ümumilikdə bu keçən illər ərzində bütün ləvazimatları, aldığım xırda xuruşları falan hamısını hesablasaq 7000-ə yaxın pul yatırmışam yəni bu işə. Nə qədər qazandığımı isə soruşmayın. Yəni yarısı belə deyil. Videonu çox uzatmaq istəmirəm. Sonuncu bir maraqlı sual da verim. Yəni suallar dəhşət çoxdur. Sadəcə arasından seçdim. Ən çox verilənləri cavablandırmağa çalışıram. Sizin dönüş nöqtəniz necə oldu? Bu sual məni çox maraqlandırır. Təşəkkürlər. Hə, dönüş nöqtəm az öncə dediyim kimi də əvvəllər tamam fərqli kontentdə videolar çəkirdim. Bir gün TikTokda Ermənistan-Azərbaycan IQ qarşılaşdırması gördüm və həqiqətən şoka düşdüm ki, yəni bəyənmədiyimiz ermənilərin belə IQ səviyyəsi bizdən yüksəkdir. Bu nə dərəcədə dəqiq hesablanır deyə bilmərəm, amma hal-hazırda ölkədə daha çox kimlərin izləndiyinə baxsaz, yəni IQ səviyyəmizin ondan yuxarı olduğunu düşünmürəm. Aşağı olar, yuxarı olmaz. İllərdir o içimdə qalan nəsə bir yararlı iş görmək, xalqa, millətə yararlı bir insan olmaq duyğusu sanki bir qığılcıma ehtiyac var idi. Həmin video qığılcım oldu və o içimdəki vulkan bir növ partladı. Dedim ki, xaricdə, türkdə, rusda və digər Avropa ölkələrində bu tip videolar, elmi maarifləndirici videolar çox populyardır və çox da izlənir. İnsanların maariflənməsinə, xalqın IQ səviyyəsinin qalxmasına çox kömək olurlar. Çünki hamı kitab oxumur. Bəziləri vaxtı bəhanə edir, bəziləri yorğunçuluq və s. və ilaxır. Amma videolar daha praktikdir. Yəni siz bu işdə xırda 5 dəqiqə, 10 dəqiqə vaxtınız olanda da baxa bilərsiniz. Yolda, taksidə, avtobusda və s. Bəziləri çox alınmayacaq və s. dedilər. Ölkədə kim deyə elə bir videolara baxan dedi. Amma nəticə göz qabağındadır. Instagramda 30 min, YouTube-da 107 min, TikTok-da 166 min takipçimiz var. Və bunların hamısı sizin verdiyiniz dəyərin nəticəsidir. Hamınıza ayrı-ayrılıqda təşəkkürümü bildirirəm. Minnətdaram ki, məni bu yolda tək buraxmadınız. Belə, inşallah ki, yorucu video olmadı və mənimlə bağlı sizin beyninizdə başqa bir sual qalmadı yəqin ki. Suallarınız olsa belə, şərhlərə yazın, cavablandırmağa çalışacağım. Sizinlə mən Arif Qərib idim. Bir sonraki videoda görüşməyə ümidilə. Allah'a emanet olun.